Qasım rayonunun Mirik kəndinin ərazisi. Dəlikli deyilən yer. Buradan hamını salamlayıram. Dostları, qohumları, Mirik kənd cəmatın. Hamını bu gözəl məkandan salamlayıram. Arzım budur ki, bu gözəlliyi görmək hamıya qismət olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Onların canı, qanı bahasına torpaqlarda gəzmək, bu gözəlliyi görmək bizə də qismət oldu. Allah dövlətimizi, millətimizi var eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Ay, gözəl məkan. Qayalardan süzülən bax belə gözəl sular. Baldırğanın da əsl vaxtıdır. 6 iyun 2023-cü il. Baldırğan yetişib. Arı da gözümlə vurub belə bir tərə görsənir. Thank you.